Apendisit şübhəsi ilə xəstəxanaya daxil olan şəxsdə nadir hallarda aşkarlanan xəstəlik olduğu üzə çıxıb. Xəzər TV-nin məlumatına görə həmin pasiyent el arasında vampir kimi bilinən Porfiriyaya yoluxub. Həkimlərin fikrincə bu xəstəlik il ərzində dünyada 10 milyonda bir nəfərdə aşkarlanır. Söhbət Gəncədə yaşayan 19 yaşlı qızdan gedir. O, özəl klinikaların birində həkim işləyən Cavanşir Ağayevin pasiyenti olub. Həkim deyir ki, bu xəstəliyin diaqnozunu qoymaq çətindir. Onun sözlərinə görə, porfiriya xəstələrində günəş şüalarının təsirindən dəridə suluqlar yaralar əmələ gəlir. Yaralar sağalanda yerində insanı eybəcər hala salan çapıqlar qalır. Cavanşir Ağayevin sözlərinə görə, hazırda xəstənin vəziyyəti yaxşıdır və o evə buraxılıb. Bu xəstəliyin aşkar edildiyi insanlar bir il ərzində nəzarətdə saxlanılmalıdırlar. Həmin müddətdən sonra isə xəstə tam sağalmış hesab olunur.